Azərişıq Açıq Səhmdar Cəmiyyəti bölgələrdə elektrik şəbəkələrini qışa hazırlayır. Abonentlərin keyfiyyətli və fasiləsiz elektrik enerjisi ilə təchiz olunmaları məqsədi ilə aparılan yenidən qurma təmir bərpa işləri davam etdirilir. Lənkəranda görülən işlər növbəti video materialda. Transformatorların dəyişilməsi, kabellərin dəyişdirilməsi, sim kartların çəkilməsi, bütün bunlar düzələndən sonra hal-hazırda Lənkəranda işıq sistemi yüksək səviyyədədir. 24 saat işıq sistemi bizdə mütəmadi olaraq olur. Lənkəran elektrik şəbəkəsinin abonentləri qışda da elektrik təminatında çətinlik çəkməyəcəklər. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin gördüyü işlər buna əminliklə deməyə əsas verir. Fasiləsiz enerji verilir. Kabilləşmə sistemi gedir, enerji çox gözəldir, normadadır. Ona görə biz çox razıq dövlətimizdən. Cənab Prezidentin tapşırığı ilə regionlarda enerji işi çox gözəl təşkil olunmuşdur. Qışa hazırlıq planına uyğun olaraq hava elektrik xətlərində və yarım stansiyalarda təmir, bərpa və yenidən qurma işləri aparılıb. Rayonu elektrik enerjisi ilə təmin edən 110-10 kilovoltluq Lənkəran 2 yarım stansiyasında hava xətlərinin yağ açarları yeni vakum açarı ilə əvəz olunub. 35-10 kilovoltluq yarım stansiyalarda əsaslı və cari təmir işləri aparılıb. Hava xətlərinin mühafizə dövrələri Lənkəran şəhərindəki bütün elektrik xətləri və yarım stansiyalar yoxlanılıb. Aşkar olunan qüsurlar aradan qaldırılıb. 10 kilovoltluq xətt təsərrüfatında 890 izolyator yenisi ilə 156 köhnəlmiş ağac dayaq dəmir dayaqla 14980 metr istismara yararsız naqillər isə daha davamlı naqillə əvəzlənib. 88 ədəd 10.4 kilovoltluq transformator yarım stansiyalarında da əsaslı və cari təmir işləri aparılaraq çıxış fidirləri sip kabellə əvəz olunub. Hazırda Lənkəranın ən böyük əhali kütləsini əhatə edən enerji təminindən Səpnəkəran 35-10 kilovolt yarım stansiyası yenidən qurulur. Artıq həmin yarım stansiya 11 kəndi enerji ilə təmin edilir. Həmin kəndlərdə kabel tam kabelləşdirilmiş və artıq istismara qoşmaq üçün hazır vəziyyətdədir. Həmin kəndlərdə bir 50-yə yaxın yeni transformator məntəqəsi qurulur və hazırda orada iş gedir və yeni transformator məntəqəsi istifadə veriləcəkdir. Görülən işlərin miqyası çox böyükdür. Regionların sosial-iqtisadi inkişafı üzrə dövlət proqramına əsasən Azərişıq Açıq Səhmdar Cəmiyyətinin apardığı yenidən qurma zamanı 110-35-10 kilovoltluq Lənkəran 1 yarım stansiyasından qidalanan 35 kilovoltluq Hirkan və Xambulan hava xətləri üçün 2 dövrəli 9 dayaq quraşdırılıb. Dayaqlar arası 7200 metr yeni naqil çəkilib. Mindən çox istismara yararsız dayaqlar dəyişdirilib, 800 dayaqda isə bərkitmə işləri aparılıb. Bundan başqa 14 transformator yarım stansiyası dəyişdirilib, 27900 metr sip kabel çəkilib və 400-dən artıq sayğac yenisi ilə əvəzlənib. Hazırda rayon ərazisində sip kabel xətlərinin çəkilməsi və yeni transformator yarım stansiyalarının quraşdırılması işləri davam etdirilir. Mənsur Həsənov, Hikmət Əliyev, Rövşən Məmmədov, Ruslan Həsənov, xəbərlər.